Adım Somer Perpti. Ayaçanın merkezi bazarında Korsika'nın canıb bölgesinde istehsal olunan yerli məhsulların satışı ilə məşğul oluram. 23 ildir ki bu sənədlə məşğulam. Korsika dili uğrunda artıq neçə illərdir ki mübarizə aparılır. Yavaş yavaş bu mübarizə öz bəhrəsini verməkdədir. Bir gün gələcək ki öz məqsədimizə çatacağıq. Lakin Korsika'nın muxtariyyət əldə etməsi daha önəmli məsələdir. Çünki bu öz növbəsində bir sıra problemləri həll etmiş olacaq. Lakin təəssüf ki muxtariyyət əldə edildikdən sonra belə dilimizin tam istifadə edilə bilməsi üçün hələ çox illər lazım olacaq. Yenidən məktəblərdə Korsika dilini tədris etmək, yeni nəsilə dilimizi öyrətmək çox vaxt aparacaq. Gərək dövlət başa düşsün ki, dili sıxışdırıb qırağa qoymaq olmaz. Regionlarda müxtəlif yerli dillər var ki, bu dillər xalqların milli sərvətidir. Bonjour, Ivan Poitou Paolini. Adım Ivan Pato Paolini'dir. Ayaccio'nun mərkəzində yerləşən suvenir mağazasının sahibiyəm. Mən gənc yaşlarımdan milli kimliyimizin qorunub yaşadılması üçün mübarizəyə qoşulmuşam. Bugün Korsikalı siyasətçilər çox düzgün siyasət aparırlar. Onlar Korsikaya müxtariyyət verilməsinin tələbini irəli sürüblər. Mən onların bu tələbini alqışlayıram və bu istiqamətdə aparılan bütün istər kollektiv tədbirləri, istərsə də şəxsi təşəbbüsləri dəstəkləyirəm. Dilimizin yaşaması, yerli mühitin qorunması, tarazlı iqtisadi inkişafımıza xidmət edən tədbirlərin hamısını dəstəkləyirəm. Hesab edirəm ki, istər vergi, istər iqtisadi, istərsə də kənd təsərrüfatı və digər sahələrdə yerli səviyyədə qərarlar qəbul edilməlidir. Bu məqsədlə də yerli hakimiyyət gücləndirilməlidir. Ümumiyyətlə, Korsika icması üçün yerli qanunverici orqanın səlahiyyəti artırılmalıdır.